Dağlıq Qarabağ bölgəsində aparılacaq bərpa işləri ilə bağlı üç tərəfli komissiya yaradılır. Bu barədə Moskvada Azərbaycan, Ermənistan və Rusiya liderlərinin görüşü zamanı bildirilib. Xüsusi diqqət bölgənin iqtisadi, ticarət və nəqliyyat kommunikasiyalarının açılmasına xidmət edəcək deyə Putin açıqlamasında deyib. Üç tərəfli komissiyaya Azərbaycan, Ermənistan və Rusiya baş nazirlərinin müavinləri də daxil olacaq. Onlar bölgəyə dəymiş zərərin hesablanması və bərpa işlərinə nəzarət edəcəklər. Həmçinin nəqliyyat kommunikasiyalarının açılması ilə bağlı detalları müəyyən edəcəklər.